Sağ ol. Bir də deyirəm. Mən bilmirəm onun haqqında deyilənlərin hansı doğrudur, hansı yalan. Amma mən bircə onu bilirəm ki, o bizə yaraşan adam deyil. Eləsindən sənə arvad olmaz. Salam aleykum dəyərli dostlar. Bugün sizlərə təhlükəli sevgidən danışacağım. Səbəb, məlumat verəcəyim ətrin adı tərcümədə belə səslənir. Ətir 2014-cü ildə işıq üzü görüb. Ətrin müəllifi parfümer Sidoni Lan Sösördür. Ətir yaz və payız fəsillərində istifadə üçün uyğundur. Ətir həm bəylər üçün, həm xanımlar üçün nəzərdə tutulub. Ətir ağac, gül və müşk qrupuna daxildir. Ətirdə əsas hiss olunan notlar türk qızılgülü, dəri, qara qarağat yarpağı, palıd mamırı və s.dir. Desəniz ki, bu ətri bir cümlə ilə xarakterizə et, deyərdim ki, ətir türk qızılgülü ilə dəri və odunsal akkordların sensual harmoniyasıdır. Ətir provokativ, mürəkkəb və hissiyatlı ətir istifadə edənlər üçün uyğundur. Ətrin adı isə Dangerously in Love'dır. Ümumiyyətlə, təhlükəli sevgiyə bunları saymaq olar. Allahdan qeyrisini ona bərabər və ondan çox sevmək. Dünyanı və dünya nemətlərini axirətdən üstün tutmaq. Harama aparan nəfsani münasibətlərə sevgi bəsləmək. İzlədiyiniz üçün təşəkkür edirəm. Zinaya yaxınlaşmayın, çünki o çox çirkin bir əməl və pis bir yoldur.